Ordunun bütün birləşmə və qoşunları iri miqyaslı təlimlərə cəlb olunub. Bugün operativ taktiki təlimin ən vacib məqamlarından biridir. Döyüş atışları ilə mərhələsi həyata keçirilir və artilleriya, hərbi hava qüvvələri, aviasiya, eləcə də hərbi dəniz qüvvələri təlimlərə cəlb olunub. Təlimlər daha çox cəbhəyanı zonalarda həyata keçirilir. Qüvvələrin böyük bir hissəsi cəbhəyanı zonalara cəlb olunub. Təlimlərə məlum olduğu kimi 25 min nəfər şəxsi heyət, 300-dən çox tank və zirehli texnika, 100 artilleriya qurğusu və digər döyüş vasitələri və silahlar cəlb olunub. Təlimlərin xüsusi məqamlarından biri odur ki, yeni döyüş vasitələri və silahlar da təlimlərdə istifadə olunur və düşmənin, şərti düşmənin dislokasiya ərazisi, reliefinə uyğun hazırlanmış döyüş meydanında hədəflər məhv edilir. Silahlı qüvvələrin 2016-cı ilin hazırlıq planına uyğun olaraq operativ taktiki təlimlərə davam edir. Təlimlərə gördüyünüz kimi bütün qoşunlar birləşmə və qoşun növləri cəlb olunub. İndi aviasiyanın təlim meydanında iştirakınızı deyirsiniz siz. Təlimlərin xüsusi məqamlarından biri odur ki, bu təlimlərin bu mərhələsi döyüş atışları ilə müşayiət olunur və şərti düşmənin dislokasiya olunduğu ərazilər müxtəlif silahlardan, müxtəlif qoşun və qüvvələrin tərəfindən məhv edilir.